Aslında danılır. Bu yerde izazı verim ben. Bugünleri sosyal şəbəkədə gördüm onu. Hörmətli Etibar Qəribin çok güzel bir statusu var. Önce onu okuyayım, sonra devam edelim. Azadlıq haqlı olanın haqqıdır. Hörmətli Etibar Qərib yazır. Azadlıq haqlı olanın haqqıdır. İlham Aslanoğlu'nun bu mərhələdə həbsi kimlərin xeyrinə və ya ziyanınadır? Diqqətlə dinleyin, çok maraqlı mülahizələri var Etibar Bey'in. İlham Aslanoğlu'nun bu mərhələdə həbsi kimlərin xeyrinə və ya ziyanınadır? Bu suala cavab vermək üçün hadisələrə sonundan əvvələ doğru nəzər salmağa cəhd edək. İlham Aslanoğlu'nun Azərfidim ailəsiyle birgə bu cinayətdə zərər çəkmişlərlə bağlı apardığı araşdırma işi demək olar ki, son mərhələyə qədəm qoymuşdu. Məhz bunun nəticəsi idi ki, ölkə başçısı siyasi qərar verdi və tərtər işin araşdırılması üçün yeni istintaq qrupu yaradıldı. Sual: İlham Aslanoğlu'nun qanunsuz həbsi ölkə başçısının bugün xeyrinədir ya ziyanına? Cavab: Dövlət başçısı verdiği siyasi qərarı, müstəqil vəkillərin araşdırılması və zərər çəkənlərin şikayəti nəticəsində vermişdirsə, məntiqlə bu həbs onun ziyanınadır. Tamamilə doğru mühakimədir. Çünki İlham Aslanoğlu'nun bugün azadlıqda olması böyük ehtimalla yeni zərər çəkmişlərin üzə çıxmasına səbəb olacaqdır ki, bu da istintaq qrupunun işinə bütün mənalarda yardım edəcəkdir. Buradan məntiqi sual doğur. O zaman bu həbs kimlərin xeyrinədir? Cinayətdə adları hallanan yüksək rütbəli şəxslərin mi? Yenə də məntiqlə yanaşsaq və İlham Aslanoğlu'nun apardığı araşdırma işinin son mərhələdə olduğunu ehtimal etsək, onun həbsi bütün hallarda bu cinayətkar şəbəkəni xilas etmir. Tamam, doğrudur. Əksinə, məhkəbənin bu ədalətsiz qərarının sifarişçisi kimi bütün şübhəni onların üzərinə yönəldir. Bəs kimlər bu həbsdə, belə deyək, cinayətdən karlı çıxmaq niyyəti güdürlər? Bilmədiyimiz üçüncü qüvvə mi var? Ola bilərmi ki, Azərfilm TV efirindən daha dəhşətli işkəncələr məruz qalmış, yeni simaların görünməsindən əndişələnən hansısa şəxslər var? Hansı kələ adlar hallanmayıb. Efirə çıxan növbəti zərər çəkmişlə yeni rütbəlilərin adının hallanmasına mı mani olundu bu həbslə? Yəni burada təkcə zərər çəkmişlərin sayı deyil, həm də cinayətkar şəbəkənin üzvlərinin sayının artması təlaş mı həbs etdirdi İlham Aslanoğlu'nu? Yəni burada təkcə zərər çəkmişlərin sayı deyil, həm də cinayətkar şəbəkənin üzvlərinin sayının artması təlaşımı həbs etdirdi İlham Aslanoğlu'nu? Ola bilərdim ki, günlərin birində cinayətdə adı hallanan o yüksək rütbəlilərdən hansısa İlham Aslanoğlu'na telefon atıb deyəydi: gəl görüşək, cinayətin əsas sifarişçisinin kim olduğunu ekran qarşısında açıq deyim. Bəlkə elə bu həbsin məqsədi, məramı, həqiqətin üzərində suallardan tor toxumaq, cəmiyyəti çaşbaş qoymaqdır. Halal olsun Etibar bəy. Bütün hallarda prezidentin verdiyi siyasi qərarın öz ədalətli sonluğuna təmas varmasını təmin etmək istintaq qrupu adı ilə fəaliyyət göstərənlərin vəzifə borcudur. Tamamilə doğru eləyib, bu dırnaq arası yazıb istintaq qrupu. Bu borcların ən birincisi isə İlham Aslanoğlu'nun qolundakı qandalı çıxarıb ona həbs qərarını oxuyan və oxuduran hakimlərin qoluna vurmaqdır. Təkrar edirəm. Bütün hallarda prezidentin verdiyi siyasi qərarın öz ədalətli sonluğuna varmasını təmin etmək istintaq qrupu adı ilə fəaliyyət göstərənlərin vəzifə borcudur. Bu borcların ən birincisi isə İlham Aslanoğlu'nun qolundakı qandalı çıxarıb onu həbs qərarını oxuyan və oxuduran hakimlərin qoluna vurmaqdır. Azadlıq haqlı olanın haqqıdır. Tərtər işinə və İlham Aslanoğlu'na azadlıq. Etibar Qərib. Mən buradan Azərfidim ailəsi adından, şəxsən öz adımdan Etibar bəyə təşəkkürümü bildirirəm, minnətlərimi bildirirəm. Çox sağ olsun. Olduqca obyektiv bir yazıdır.